Ermənistan parlamentinin hakim partiyadan olan deputatının oğlu davaya görə saxlanılıb. Unikal erməni kimlərinə istinadən xəbər verir ki, Milli Assambleyanın deputatı Sergey Baqratyanın 27 yaşlı oğlu Şant Baqratyan Voyots Duzorda yanacaq doldurma məntəqəsinin 45 yaşlı direktorunu döyməkdə şübhəli bilinərək yaxalanıb. Bildirilir ki, o, aprelin əvvəlinə axtarışdadır və istintaq onun 2 ay müddətinə həbs olunmasını tələb edib.